Quranın özü ilə bağlı belə bir mifin yayıldığını demək istəyirik. Qurandakı zikri biz endirdik və biz onu qoruyanlarıq ayəsinə əsasən Quranın kamil olduğu mifini yayıblar. Onlar bu ayəni əsasən bu cür təfsir edirlər. Quranı endirən Allahdır və Allah onu qorumaqla məsuldur və buna görə Quran heç vaxt təhrif olunmayacaq. Bugün əlimizdə olan Quran Məhəmməd Peyğəmbərə endiyi forma ilə eyni versiya və eyni sıradadır. Yəni bütün ayələr öz yerindədir, bir-birinə qarışmayıb. Quranda çatışmayan heç bir ayə yoxdur və Qurana heç bir ayə əlavə edilməyib. Bugün əksər müsəlmanlar bu cür inanır. Əslində yalnız sünnilər deyil, əksər şiyələr, mərcilər, alimlər, şeyxlər də eyni fikirdədirlər. Ya da ən azından bu eyni fikri yayırlar ki, müsəlmanların, sünni və şiyələrin əksəriyyətinin Quranı elə budur. Yəni Məhəmməd Peyğəmbərdən sonra xəlifə və ya raşidi xəlifələr adlandırılanlardan üçüncüsü tərəfindən tərtib edilmiş Qurandır və bu Osmanın Quranı olaraq adlandırılır. Onların bu baxış bucağı tamamilə və hər tərəfli şəkildə hədislərə, rəvayətlərə və xəlifələrin və Peyğəmbər dövründə yaşayan səhabələrin və Məhəmməd Peyğəmbərin sallallahu aleyhi və alihin əhl-i beytinin baxışlarına ziddir. Onlar hamısı hidayət imamları, Peyğəmbərin ailəsi, habelə haqqı qəsb edənlər və sünni İslamda raşidi xəlifələr sayılan xəlifələr Əbu Bəkir, Ömər və Osmanın Quranının natamam bir kitab olduğuna inanırdılar. O dövrdəki digər səhabələr və onlardan sonra gələn nəsillər də Quranın təhriflərə məruz qaldığını qəbul edirdilər. Onlar Quranın hazırki formasının Məhəmməd Peyğəmbər sallallahu aleyhi və alihin dövründəki formaya uyğun olmadığını tam və qəti şəkildə əmin idilər və biz bunun belə olduğunu günümüzə gəlib çatmış dəlillər sayəsində bilirik. Sünnilərin ikinci ən müqəddəs kitabı olan Səhih Buxari onlar üçün Məhəmməd Peyğəmbərin ən etibarlı rəvayətlərinin toplandığı bir kitabdır və bu Peyğəmbərlə yaşayan ilk nəsildən olan səhabələrin sözlərini və ifadələrini də ehtiva edir. Bu kitabda çoxlu rəvayətlər və ifadələr var ki, xəlifələr, səhabələr və Məhəmməd Peyğəmbərin həyat yoldaşları Quranın tam olmadığını bəyan edirlər.